Ölkəmizdə isə çox yoluxma sayının olduğu ərazilərin adları açıqlanıb. Belə ki, Bakı şəhəri üzrə ən çox yoluxma halları Binəqədi, Xətai və Yasamal rayonlarında olub. Paytaxt üzrə yolxanların 14.7 faizi Binəqədi-dədir. 13.4 faizi Xətai, 12.3 faizi Yasamal rayonunun payına düşür. Yoluxma hallarının 11.1 faizi Sabunçu, 7.9 faizi Nəsimi, 8.2 faizi isə Nərmanov rayonlarında qeyd olunub. Yoluxma hallarının 7 faizi Nizami, 7.1 faizi Xəzər, 4 3.5 faizi Qara Dağ, 5.1 faizi Səbail rayonlarındadır. Bakı şəhəri üzrə ən az yoluxma hallı isə Pirallah rayonunda olub.